Əməkdar aktris Tünzalə Əliyeva bizimlə sən verlişinin virtual qonağı olub. Axşammaz xəbər verir ki, xərçəngdən əziyyət çəkən Topuş Bacı ləqəbli aktrisa xəstəliyin yenidən qayıtdığını bildirib. O deyib ki, şiş bu dəfə böyrək damarlarında yaranıb. Təəssüf ki, yenidən xərçəngə yoluxmuşam. Böyrək damarlarımda töremələr çıxıb. Yenədə ayaq üstəyəm, çalışıram, yaxşı oğlum. 2 ilə yaxın limfalarda olan şişlərdən müalicə aldım. İstənilən nəticəyə gəlib çıxdıq. Həkimdən soruşdum ki, yenə kimyaterapiya alacam? Dedi ki, hə, məcburam. Kimyaterapiya qəbul edə bilmirəm. Orqanizmdən aslı olan problemdir. Mənim dərmanım kimyaterapiyadır, amma qanım aşağıdır, olmur. Bir ay içində 150 iynə vurulub mənə. O qədər ağır hallar keçirirəm ki, orqanizmim tap gətirmir. İncə durumum yaxşı deyil.